Dünya turuna çıxan müğənni Madonna həftə sonu Londondakı konsertində sərt komendant saatini pozduğuna görə 300 min funt sterling cərimə oluna bilər. RTV xarici mediyaya istinadən xəbər verir ki, sənətçi şounu saat 22:30-dan sonra davam etdirərək konsert fəaliyyətlərinə qoyulan məhdudiyyətlərlə bağlı Böyük Britaniya qaydalarını pozub. Nəticədə ifaçının çıxışı saat 23:00-da qəfil kəsilib.